Salam Gülarə xanım, xoş gördük Salam, sizi. hoş gördük. Necəsiz? Yaxşıyıq, sağ olun. Biz sizi görməyimizə çox şadıq. Təşəkkür edirəm. Gülarə xanım, ilk olaraq istəyirəm başlayaq hemofiliyadan, bax, özünüzü təqdimatdan başlayaq. Daha sonra keçək hansı ki bu xəstəliklərlə bağlı. Mən Gülnarə Hüseynova, Hemofiliyalı Xəstələrin Respublika Assosiasiyasının sədri vəzifəsində çalışıram. Təşkilatımız 97-ci ildən fəaliyyət göstərir, artıq 23-cü ildir. Bu 23 ildə çox keçməkeşli yolları keçdik, çətin oldu. Bilirsiniz, niyə çətin oldu? Çünki hemofiliya çox nadir xəstəlikdir və bu nadir xəstəliyi gündəmə çıxartmaq çox çətin oldu. Amma şükür Allaha ki, hər hansı bir məqsədimizə nail oluruq. Düzü çətin olur, amma nail oluruq. Elə başlayaq, bax, hemofiliyadan. Hansı ki, hemofiliya nədir? Hemofiliya qanda laxtalanma faktorundan çatışmazlığıdır. Yəni qan hər hansı bir uşaq, məsələn, uşaq sağlam uşaq kimi doğulur. Amma həyatı boyu artıq uşaq, məsələn, ayaq üstə durub, ola bilər yan üstə yıxılsın, yeməkləyəndə hər hansı bir zədə alsın. Onda əlbəttə ki, qansızmalarla üzləşir uşağımız. Və ağır formalı hemofiliyanın 3 forması var: ağır, orta ağır və yüngül forma. Ən çox əziyyət çəkən ağır formalı hemofiliyalı insandır. Çünki heç bir zədə olmadan da qanaxmalar baş verə bilir. Bu qanaxmalar həm oynaq daxili qanaxmalardır, həm də ki, hər hansı bir kəsikdən, zədədən olan, deməli, Yağ. xarici qanaxmalar. Vaxt var idi ki, bu qanaxmaları heç cürə durdura bilmirdik. Yəni, analar, ümumiyyətlə, valideynlər, bu 90-cı illərdən danışıram. Qanaxmalar o qədər kəskin sürətdə olurdu ki, hətta uşağı itirməklə üz-üzə qalırdıq. Amma hal-hazırda dövlət tərəfindən həmin o qanda laxtalanma faktorunun çatışmazlığına görə xarici dövlətlərdə, inkişaf etmiş dövlətlərdə qanın laxtalanma faktoru, yəni istehsal olunur və bu əvəzedici terapiya hesab olunur. Biz bu laxtalanma faktorunu əgər damar daxilinə uşağa vururuqsa, uşaq sağlam həyat tərzi sürür. Yəni, amma bu da həftədə 3 dəfə olmalıdır. Həftədə 3 dəfə həmin dərman preparatı damar daxilinə vurulur ki, uşaq sağlam həyat tərzi sürsün, heç bir qanaxma, qansızmalara məruz qalmasın. Amma indi son vaxtlar, keçən il yox, o bir il, yəni 18-ci ildə Amerikada lisenziya almış dərman preparatı, İsveçrənin dərman preparatıdır. Artıq, yəni nə əzələ daxili, nə damar daxili, dəri altı belə bir dərman preparatı var ki, ayda bir dəfə uşağa vurulsa, o tamamilə heç bir qanaxmalar, cüzi qədər də qanaxmalar olmayacaqdır. Biz də Azərbaycanda, bizim dövlətimiz keçən il bu dərman preparatını qeydiyyata aldı və çox ümid edirik ki, bu ildən biz bu dərman preparatını istifadə edə biləcəyik. Yəni, bilirsiniz necə? Hemofiliyaya baxanda o qədər bəsitdir ki, xəstəliyin səbəbi o qədər bəsitdir ki, amma müalicəsi çox çətindir. Amma son vaxtlar dərman preparatlarının mövcudluğu artıq müalicəsini də çox asanlaşır, tamamilə asanlaşır və xəstələrimiz xəstə demək olmaz onlara. Artıq hemofiliyalı insanlardır ki, onlar bu dərmanlardan istifadə edəcəklər və sağlam həyat tərzi sürəcəklər, tamamilə sağlam olacaqlar. Əlbəttə ki, uşaqlarda biz başlasaq, artıq erkən müalicəyə başlasaq, bu ən müasir müalicə üsulu ilə başlasaq uşaqlar müalicəyə, əlbəttə ki, uşaqlar sağlam böyüyəcək, sağlam, kamil həyat tərzi sürəcəklər. Amma buna kimi olan xəstələrimiz hansı ki, onların artıq oynaqları sıradan çıxıb, əlbəttə ki, burada ortopedik
müdaxilələr lazım gələcək ki, onların həyat keyfiyyətini yaxşılaşdıraq. Gülnara xanım, ümumiyyətlə bu hemofiliya irsi olaraq keçir, genetik olaraq keçir, yoxsa sonradan yaranan bir xəstəlikdir? Əlbəttə genetik olaraq. Deməli, yəni ən çox məsəl üçün atada, anada, yəni fərqi yoxdur. Anada. Ata əgər qadın daşıyıcıdırsa, onun X xromosomasında bu ilişikli bir belə bir bu gen var, hemofiliya geni. Amma ata sağlamdırsa, qadının ehtimalı var ki, həm 50% ehtimal var ki, sağlam uşaq da dünyaya gətirə bilər, hemofiliyalı uşaqdır. Elə qadınlar var ki, bəxti gətirir, heç o gen özünü biruzə vermir. Yəni, sağlam uşaq dünyaya gətirir. Amma elə qadınlar, elə analarımız var ki, bəxti gətirmir. Yəni, uşaqlar demək olar ki, hamı nə qədər oğlan uşağı doğulursa, onlar hemofiliya ilə doğulur. Amma elə ailələrimiz də var ki, sağlam uşağı da var, hemofiliyalı uşağı da var. Yəni, burada artıq püşk atma kimi bir şeydir. Ola bilər olsun, ola bilər olmasın. Bu, oğlan uşaqlarında özünü bir üzə verir. Bəli, oğlan uşaqlarında özünü bir üzə verir. Yəni, belə, elə bir gendi ki bu. Qız uşaqları daşıyıcıdırlar. Amma bu xəstəlikdən heç əziyyət çəkmirlər. Oğlan uşaqları, əgər keçir, bu geni götürürsə, mütləq hemofiliyadan əziyyət çəkirlər ömür boyu. Əgər məsələn, biz götürürük, hemofiliyalı uşağı götürürük, onu o böyüyür, artıq həddi buluğa çatır və ailə qurmağa artıq müqəddəratındadır. Onda onun uşaqları, oğlan uşaqları sağlam olur, qız uşaqları daşıyıcı olur. Qız uşaqların hamısı daşıyıcı olur. Məhz hemofiliyalı insanın oğlan uşağı sağlam olur, qız uşaqları daşıyıcı. Və o qız uşaqları artıq bu geni gələcək nəsillərə ötürə bilər. Günar xanım, ümumiyyətlə bu xəstəliyin bir bütövlüyü çarəsi varmı, yoxsa ancaq gərək müalicə yolu ilə İndi təsəvvürünüzə gətirin ki, indi bir şey də deyim ki, 18-ci ildə biz Brüsseldə Avropa Konsorsiumunun böyük bir konferansımız oldu. Orada Oxfordun və Amerikanın professorları çıxış elədilər və dedilər ki, artıq gen terapiyası öz faydasını verir. Yəni, gen terapiyası ilə artıq bu xəstəlikdən tamamilə qurtulmaq olar. Və vaxt gələcək ki, orada o məruzələrdə dedilər ki, vaxt gələcək ki, gen terapiyası elə bir şey olacaq ki, bir peyvənd kimi bir şey olacaq. Xəstə uşaq əgər hemofiliyalı uşaqda oldusa, onu hər hansı bir poliklinikada o peyvəndi vuracaqlar, peyvənd kimi bir şey olacaq. Və tamamilə bu hal-hazırda biz hesab elədiyimiz çox ağır xəstəlikdən tamamilə insan qurtulacaq. Bilirsiniz, hemofiliyadan çox danışmaq olar. Hemofiliyanın bir neçə növü var. Hemofiliya A, yenə də deyirəm, o laxtalama faktorları ki, biz deyirik, bu adi bir zülaldır. Qanda çatışmayan zülaldır. O faktorlar 8-ci, 9-cu, ola bilər 11-ci, 10-cu, 7-ci faktor, 13-cü faktor. Bunların çatışmazlığının hamısı gətirib, əlbəttə ki, qan axmaya, qansızmalara gətirib çıxardır. Və digər qanda laxtalanma pozğunluğu ilə olan bizim uşaqlarımız, insanlarımız var. Bu artıq trombositlərdə olan problemlərdir. Və bu xəstəliklər yeni araşdırılıbdı. Yeni deyəndə ki, bir 10 ildir. Düzdür, hemofiliya çoxdan araşdırılıb. Amma bu, dediyim, trombositlərdə olan pozğunluqlar yeni araşdırılıbdı 5-10 il ərzində və burada artıq düzdür, simptomlar elə bil ki, oxşuyur. Burada da qan axmalar var. Amma bu insanlarda çox nadir olan xəstəliklərdir. Bu insanlarda biz bir çatı altında hemofiliya ilə bərabər müalicə almalıdır. Hal-hazırda bilirsiniz ki, cənab prezident tərəfindən fərman imzalanıb ki, bütün qan xəstəliklərindən əziyyət çəkən insanlar bir mərkəzdə cəmləşib müalicə alacaqlar, tibbi xidmət alacaqlar. Bu da ki,
Hematologiya və Transfuziologiya Mərkəzidir. Milli Hematologiya və Transfuziologiya Mərkəzidir. Hal-hazırda bu mərkəzin quraşdırılması ilə, quruculuqla məşğuldur mütəxəssislərimiz və inanırıq ki, gələcəkdə bu mərkəzdə həm genetik laboratoriya olacaq ki, çünki bilirsiniz ki, bu qan xəstəlikləri hamısı çoxu genetikdir və artıq bu uşaqların, yəni qanda pozğunluqla doğulan uşaqların qarşısı alınacaqdır bu genetik laboratoriya ilə. Çünki əgər uşaq doğuldusa, düzdür, dərman preparatları artıq yeni üsullar var və uşaq sağlam doğula bilər, amma bunlar çox bahadır. Və ömür boyu sürən bir xəstəliyə bu dərmanlar lazımdır. Gen terapiyası ondan da bahadır. Və o bahalıqdan qurtulmaq üçün, yəni bahalığı qarşısını alınması üçün gen terapiyası ən ucuz metoddur, ən ucuz üsuldur. Və mən bağışlayın, gen terapiyası yox, genetik laboratoriya. Yəni öncədən araşdırıb bilmək lazımdır ki, bu, məsələn, hamilə qadın ya da ki, ailə quran cütlük sağlam uşağının doğulması üçün genetik laboratoriyadan istifadə eləmək mütləq zəruridir və vacibdir. Həm milli genofondumuzun sağlamlığı naminə, həm ailənin xoşbəxtliyi naminə, ümumiyyətlə cəmiyyətin xoşbəxtliyi naminə, həm də ki, dövlətin iqtisadiyyatına zərər gəlməməsi üçün. Gülnarə xanım, ümumiyyətlə bu xəstəliyi illər öncə Azərbaycanda nə zaman bildilər ki, belə bir xəstəlik var? Yoxsa belə çox da belə məşhur bir xəstəlik deyil ki, məsələn, hər kəs bilsin. Yəni, bir marifləndirmə tərəfdən siz bir çox sosial layihələr edirsiniz, bir çox təlimlər edirsiniz. Amma hansı ki, Azərbaycanda bunu nə zamandan bildilər ki, bu xəstəlik var? Keçən əsrin əvvəllərində Hematologiya və Transfuziologiya İnstitutu yaradıldı. Və bu Hematologiya Transfuziologiya İnstitutunda bütün qan xəstəlikləri ilə, bütün o simptomlarla olan insanlar ora müraciət edirdi və orada həm bu xəstəliklər araşdırılırdı, klassifikasiya olunurdu, həm də ki, müalicə olunurdu. Sonra 73-cü ildə bizim həm yerlimiz, həm professor Hənfə Abdullayev o zaman Moskvada hematologiya mərkəzində çalışırdı. Elə bizim mərkəz kimi orada da mərkəz var idi. Sovet Birliyində Ümum İttifaq belə bir mərkəz var idi. Yəni, bütün Sovet ölkələrindən ora müraciət eləmək olurdu və təmənnəsiz olaraq müalicə almaq olurdu. Orada müraciət eləmək olurdu. Və bizim həm yerlimiz professor Hənfə Abdullayev orada çalışırdı, orada öz elmi işlərini də bitirdi. Və orada o hemofiliyalı insanlarla rastlaşdı və orada həmən o hemofiliyalı insanların müalicəsi ilə məşğul oldu. Belə alındı ki, mərkəz o vaxtı Moskva şəhərində yerləşirdi. Mərkəzdən Hənfə Abdullayevi göndərirlər Azərbaycana və o nazir vəzifəsində, səhiyyə nazir vəzifəsində çalışır bir il. Və bu bir il ərzində o hemofiliyalı insanları, Azərbaycanda olan hemofiliyalı insanların kartotekasını yaratmağa başlayır. Burada Respublika Klinik Xəstəxanasında bir hematologiya şöbəsi yaradır və hematologiya kafedrası yaradır. Həmin kafedranın nəzdində bunlar həm hemofiliyanın müalicəsini araşdırmağa başlayırlar, həm müalicəsi ilə məşğul olmağa başlayırlar. Həm də ki, bütün Respublikada olan hemofiliyalı insanları bir araya yığırlar. Və deməli, araşdırmalar zamanı məlum olur ki, Azərbaycanda dünyanın yeganə bir yeridir ki, Buzovna qəsəbəsi. Burada həmin xəstələrin çoxluğu təşkil edir. Yəni, çox nadir olan xəstəlik, məsələn, bizdə elə rayon var ki, iki xəstəmiz var orada. Amma burada demək olar ki, sıx bir, balaca bir yerdə, qəsəbədə
40-dan çox xəstəmiz var. Bunlar araşdırırlar ki, səndə mən Buzovna qəsəbəsində daha çox qohum nigahları. Bəli, qan qohumluğuna, qohumluğunun nəticəsində bunlarda daha çox hemofiliyalı uşaqlarda oldu. Və ondan bu yana nə qədər danışılıb da Buzovnada yeganə endemik zonadır ki, belə bir xəstələrin topluluğu, çoxluğu təşkil olunur. Nə qədər də indi təbliğat da aparıldı ki, qohum nigahlarının qarşısı alınsın. Yenə də rast gəlinir, amma o dərəcədə də yox. Qabaq daha çox rast gəlinir. Deməli, maarifləndirmə tərəfdən... Bəli. Və biz sizə deyim ki, Buzovna qəsəbəsində qızlar da hemofiliya ilə doğulurdu. Və onların bəxti gətirib ki, bu hemofiliyanın forması orta ağır olub, ağır olmayıb. Ağır olsaydı, bir çoxları dünyasını dəyişə bilərdi. Ümumiyyətlə, o üç dediyiniz növ var da, hansı ki, o yüngül keçirilir. Yüngül, orta ağır və yüngül. Ümumiyyətlə, onların fərqi nədir? Faktorun, deməli, qanda səviyyəsinə asıldı. Yəni, faizlə səviyyəsinə asıldı. Məsələn, ağır formada heç 1% də yoxdur laxtalanma faktoru qanda. Deməli, bu ağır formadır. 1-dən 3-ə kimi orta ağırdır. 3-dən 5-ə kimi yüngül formadır və 5-dən yuxarı, 5-dən 40-a kimi artıq gizli formadır. 5-dən 40-a kimi, 40%-ə kimi olan laxtalanma faktorunun olmamağı xəstələrdə hər hansı bir qəza keçirdəndə axı bilmir, özündə bilmir ki, belə bir problemi var. Və həmən o qəzalardan dünyalarını dəyişirlər qan axmada. Yəni, hər hansı bir kəsikdən diaqnozu təyin olunmadan bilməyiblər necə kömək eləsinlər və ola bilər ki... Yəni, anında ona diqqətləmək lazım. Bəli, Və deyim sizə ki, daha çox, məsələn, əgər xəstələrin diaqnozu məlum olanda onları daha tez tibbi xidmət göstərmək olur. Xəstələrin diaqnozu məlum olmayanda, ya gizli formada keçəndə, əlbəttə ki, onlara tibbi xidmətin göstərilməsi və həyatlarının qurtarmaq üçün hər hansı bir tədbir görmək çox çətindir. Və təsəvvürünüzə gətirin ki, insan özündə olan problemi, yəni qanında olan problemi bilmədən hər hansı bir situasiya düşsə və onun qanını laborator analizdən keçirənə kimi bir hər hansı bir diaqnoz qoyana kimi vaxt itkisi olur. Və əlbəttə ki, bu daha təhlükəli. Bax, nə qədər zaman içində o həmən müdaxilə etmək lazımdır? Təsəvvürünüzə gətirin ki, əgər qanaxma kəskindir və buna tez müdaxilə eləmək lazımdır. Düzdür, qan köçürmələr olur. Qan köçürmə də olsa belə, yenə də bunun xəstənin həyatını xilas eləmək üçün müvafiq dərman preparatları var. Və bu dərman preparatlarını təyin edənə kimi laborator diaqnostik olmalıdır. Ona görə də hər hansı bir tibbi müdaxilədə əlbəttə ki, diaqnozun vaxtında tez qoyulması çox vacibdir. Ümumiyyətlə, hemofiliyada, məsələn, sizin qurumda neçə nəfər uşaqlar var bu xəstəliklə əziyyət çəkən? Mən sizə deyim ki, bax, biz indi hal-hazırda, elə düzgün vurguladınız, hal-hazırda biz, deməli, səhiyyənin personallaşmasını təbliğ eləmək istəyirik və bu işlə də məşğuluq, təbliğat, təşviqat işi ilə məşğuluq ki, hər bir insana individual yanaşmaq lazımdır. Çünki hemofiliya elədir ki, ona individual, birində məsələn bir problem varsa, bir oynağında problemlər varsa, o birisində oynaq problemi yoxdur, məsələn, mədə qanaxması var, mədə bağırsaq problemi var. İndividual yanaşma ilə də həyat keyfiyyətini daha yaxşılaşdırmaq olur. Və biz araşdırmalar apardıq 2017-ci ildə 225 nəfər xəstə arasında, deməli, Gəncə, Şirvan, Bakı şəhərlərində. Və həmin 225 nəfər xəstələrin arasında gənclər 18 yaşından yuxarı gənclər daha çox, deməli, oynaq problemləri
problemləri ilə üzləşiblər. Uşaqlar biraz az, çünki onların dərman preparatları verilibdir. Oynaq problemləri azdır, amma 18 yaşından yuxarı olan gənclərin daha çox problemləri var. Və 213 nəfər hal-hazırda biz həmin xəstələrin arasından 213 nəfər seçmişik ki, o həmin xəstələr profilaktik müalicə almalılar. Yəni qanaxma gözləmədən, qanaxmanı gözləmədən dərman preparatı mütləq olmalıdır ki, qanaxma ümumiyyətlə olmasın ki, bu insanlar sağlam həyat tərzi sürsünlər. Və uşaqlarımız 220-yə yaxın uşaqlar var. Bunlardan yarısı ağır formalı uşaqlardır. Bunlara mütləq uşaqlıqdan, o yeni dediyim metoddan istifadə eləmək lazımdır. Yəni, dəri altına vurulan dərman preparatdan istifadə. Düzdür, çox bahalıdır hələlik. Amma Azərbaycanda ki, var yəni ki, bunlar? Qeydiyyatdan keçib. Amma almaq olar. Yəni, Azərbaycan dövləti büdcə hesabına, dövlət büdcəsi hesabına bu dərman preparatları ala bilər. Və biz indi hal-hazırda fikirləşirik ki, uşaqları biz ən ağır uşaqları seçək. Hansı ki, bu birisi dərman preparatlarıdır. Dediyim o faktor 8, faktor 9 dərman preparatları əgər uşağa az təsir göstərsə, çünki ağırdır, çox ağırdır. Əlbəttə ki, dəri altından daha məqsədə uyğundur. Çünki bunlar həm körpədirlər, uşaqdırlar. Bunları hər dəfə damar daxilinə vurmaq çox çətin, əzabdır uşaq üçün. Həm də ki, damar dəri altına vurulan dərman preparatı ayda bir dəfədir, həftədə üç dəfə deyil. Bu çox gözəl bir nəticə verər. Həm uşağın psixologiyasına təsir göstərməz, həm də ki, həyat tərzi gözəl olar. Yəni siz bu məsəl üçün uşaqlarda varsa valideynlər mütləq şəkildə məlumatlandırılmalıdır. Bəli. Yəni onlar bu haqda geniş məlumata sahiblər yoxsa sadəcə olaraq az biliklər var? Bilirsiniz, elə valideyn var ki, öz üzərində o qədər çalışır. Məsələn biz kitabçalar buraxırıq. Hamısının bir-bir oxuyur. Valideyndən çox yazıldı. Elə valideyn də var ki, demərəm biganədir, amma ki həvəsi yoxdur elə bil. Elə hər şeyi qoyur həkimin boynuna, yəni həkim eləməlidir. Amma ən birinci xidməti, yəni tibbi xidməti birinci valideyn eləməlidir. Çünki uşaq həmişə onun yanındadır və bu biliklərə malik olsa əgər, həkimə daha çox yük düşməz və uşaq da sağlam böyüyər. Əlbəttə, valideynlərin burada çox böyük rolu var və məsələn, çap elədiyimiz kitabçalar da bunu göstərir. Məsələn, dişlərə qulluq. Uşaqlara uşaqlıqdan dişlərə qulluq lazımdır. Çünki bəli, bəli. Ki, böyük problemlər ola bilər. Bizdə elə uşaqlar, məsələn, gənclər var ki, 25 yaşında artıq ağzında dişi yoxdur. Ağız boşluğu dişsiz. Bəli. Çünki hamısı çürüyüb, dişlərə qulluq eləməyiblər vaxtında uşaqlıqdan. Və ağız boşluğu artıq demək olar ki, boşdur. Ola bilər ki, xəstəlik gizlin geçsin, bilinməsin, artıq bəlli yaşa çatanda bilinsin. Belə hallar olur, yoxsa? Spontan formadır. Yox, mən gizli formalardan danışdım. Yəni, bəlli yaşına ağır forma çata bilməz. Amma spontan da var ki, heç bir genetik faktor yoxdur. Yəni, genetikada belə bir şey yoxdur, amma spontan olaraq o da 10 milyondan bir nəfərdə ola bilər ki, birdən-birə hemofiliyaya düşar olsun. Yoluxsun sözünü demək olmaz. Çünki bu yoluxucu xəstəlik deyil. Bu genetik xəstəlikdir və spontan deməli hemofiliya da, hemofiliyanın baş verməsi də artıq orqanizmin özünün belə bir dəyişikliyidir. Yəni yoluxmadan deyil. Bir çoxları məsələn adi vətəndaşlarımız elə bilirlər ki, qan xəstəlikləri yoluxucu ola bilər. Amma yəni arxayın olsunlar ki, bu yoluxucu deyil. Sadəcə qandan qana, yəni irsdən irsə keçən, irsə keçən bir xəstəlikdir. Ümumiyyətlə, bax, bu xəstəliyi ilə bağlı siz məlumatlar, hər hansı bir layihələr həyata keçirsiniz. Dəstək olanlar varmı, maraqlı olanlar varmı ki, gəlin biz sizə dəstək, bunu daha belə böyük formada çatdıraq insanlara? Bilirsiniz, ayrı-ayrı deyim ki, sizə imkanlı vətəndaşlardan biz heç dəstək istəməmişik. Çünki dərman preparatları o qədər
bahalıdır ki, bunu ancaq dövlət büdcəsindən alına bilər. Və bütün dünyada da belədir. Bütün inkişaf etmiş dövlətlərdə də dərman preparatları dövlət büdcəsi hesabına olur. Məsələn, bir dərmanın qiyməti nə qədər ola bilər ki? Baxın, əgər uşaqlar üçün əgər biz dozanı götürsək, bu çünki bədən çəkisinə görədir. Uşaqlar üçün doza bir dəfə damar daxilinə vurmaq üçün 150-300 avrodur. Çox bahadır. Bu da 2 həftədə 3 dəfə vurulur. İndi uşaqları deyirəm mən. Böyüklərdə ondan da çox vəsait tələb olur. Çəkiyə görə bədən çəkisinə görə. Ona görə də əlbəttə ki, mən təşəkkürümü bildirirəm öz dövlətimizə ki, bizim uşaqları kənarda qoymur. Amma dərmanların yetərincə olması çox vacibdir. Biri var ki, biz ölümdən xilas edirik, amma əlillikdən xilas edə bilmirik. Faza var da, yəni ki, birdən bəli. Hər hansı bir hadisə baş versə bəli, və ehtiyatda, məsələn, hər hansı dərman preparatları var ki, onlardan istifadə edə bilərsiniz. Ancaq ki, mən sizə deyim ki, yaxşı olar ki, əgər bir uşaqlar sağlam böyüyə bilərlərsə, biz bunun üçün şərait yaratmalıyıq. Deməli, dərman preparatları kifayət qədər olmalıdır və son vaxtlar bu təbibin yaranmasıdır. Bu tədbirlər çərçivəsində əlbəttə ki, biz çox ümid edirik ki, bu ildən bizim dərmanlarımız daha çox olacaq və uşaqlarımız əlillikdən tamamilə qurtulacaqlar. Yəni, tamamilə qurtulmaq şansı var da? Əlbəttə ki. Də, bəli. Əlillikdən tamamilə qurtulmaq şansı var. Amma hemofiliyadan qurtulmaq üçün gen terapiyasını tətbiq eləmək lazımdır. Gen terapiyası da hələ yeni-yeni dünyada tətbiq olunur. Ona görə də biz çox ümid edirik ki, Azərbaycana da bir neçə ildən sonra yəni tətbiq olunacaqdır. Ümumiyyətlə, bununla bağlı irəli yəqin ki, planlarınız var da, hər halda bir proje. Mən sizə deyim ki, indi bax, sizə əlillikdən danışdım. 3 illik bizim proyektimiz var idi. İsveçrədə yerləşən hemofiliya fondu var, Novo Nordisk hemofiliya fondu. Həmən fondun köməkliyindən biz deməli, 3 şəhərdə, Bakı, Gəncə, Şırvanda çox bahalı fizioterapevtik aparatlar aldıq. Avadanlıq aldıq, verdik dövlət xəstəxanalarına ki, məhz bizim xəstələr üçün bu avadanlıq tətbiq olunsun və xəstələrimizin əgər hər hansı bir fəsadı varsa, yəni qanaxma nəticəsində olan fəsadı varsa, həmən o fizioterapevtik avadanlıqlarla o fəsadları aradan qaldırsınlar. Və sağ olsunlar ki, bunun üçün şərait yaradıldı. Həm Gəncə Şəhər Səhiyyə İdarəsinin köməkliyi oldu, həm Bakı şəhərində yerləşən Mir Qasımov adına Respublika Klinik Xəstəxanasının rəhbərliyinin köməkliyi oldu və Şırvan Şəhər Mərkəzi Xəstəxanasının nəzdində biz belə bir fizioterapevtik kabinet yaratdıq. İndiyə kimi yox idi. Yəni, Bakıda var idi, amma o avadanlıqlar yox idi. Amma Şırvanda, Gəncədə yox idi, məsələn, hemofiliyalı insanlar üçün. Onu biz yaratdıq. İndi gələn üçün biz istəyirik ki, dediyim kimi sizə, hər deməli, səhiyyənin personallaşması ilə hər xəstəyə individual yanaşılsın və bu sahədə biz istəyirik ki, yaxşı bir layihə işləyək və yenə də həmən fonda müraciət edək, çünki bu il bizim həmən fondda olan layihəmiz bitdi, uğurla bitdi və gələn ildən biz istəyirik ki, yenə də səhiyyənin personallaşması ilə məşğul olaq və elə bir fikirləşirəm ki, burada həm həkim briqadasını yaxşı təkmilləşdirmək lazım gələcək. Yəni, burada tək hematoloq olmayacaq. Digər mütəxəssislər də olacaq. Bu, bir briqada şəklində fəaliyyət göstərəcək. Bizim layihəmizə bunu da biz əlavə eləyəcəyik. Və əlbəttə ki, registr. Yəni, hər xəstənin öz elektron məlumat bankı olmalıdır. Dəqiq elektron məlumat bankı. Burada tək ad, familiya, yaşadığı yer yox. Ümumiyyətlə, bütün sağlamlığını orada əks etdirən, ya fəsadlarını əks etdirən bir məlumat bankı olsun. Sizə uğurlar arzu edirəm. Çox təşəkkür edirəm. Heç kəs xəstələnməsin, hər kəs sağlam olsun. Aynen. Və irəlidəki planlarınızda, ümumiyyətlə, bu xəstəliyi ilə bağlı görəcəyiniz işlərdə uğurlar arzu edirəm. Təşəkkür edirəm. Təki uşaqlar hər zaman sağlam olsun. Aynen, çox sağ olun.